Digər mövzularımızla davam edirik. Sabahtan Azərbaycanda yeni il tətili başlayır. Bayram günləri ilə əlaqədar olaraq ölkədə ardıcıl 5 gün iş olmayacaq. Çoxları bu fürsəti dəyərləndirib istirahət etmək üçün bölgələrə üz tutur. Bu aralar otel və istirahət mərkəzlərində qiymətlər adi günlərlə müqayisədə artıb. Görəsən bu qonaq sayına təsir göstərəcəyimi? Sualın cavabını əməkdaşımız Qusarda tapmağa çalışıb. Bir hafta önceden siparişleri almışıq, yerlerimiz demek olar ki, hamısı tutulub. Qusar rayonu qış turizm mövsümündə ən çox ziyaret olunan regionlarımızdandır. Buna səbəb bölgənin təbiəti resursları, eləcə də turizm obyektlərinin fəaliyyətidir. Yeni il bayramı ilə əlaqədar istirahat mərkəzlərindəki yerlərin böyük hissəsi əvvəlcədən sifariş olunub. Qonaqlara təklif olunan tur paketlərin qiymətləri isə yerindən asılı olaraq bir nəfər üçün 130 manatdan 1500 manata kimi dəyişir. Bura gecələmə, qidalanma, həmçinin istirahat mərkəzləri tərəfindən təşkil olunan şov proqramlarda iştirak etmək də daxildir. Bayram günləri üçün, turistlərimiz üçün şov proqram təşkil eləmişik, əyləncələr olacaq, yəni ki, turistlərimiz tam razı qalsınlar. Dekabrın 31-i bir gecə 2 nəfərə 250 manat civarında əylənmə daxildir, restoranda şov proqram səhərə, gecə saat 2-yə kimi. Çox gözəl abu-hava var, turistlər həddindən artıq çoxdur, amma dövrünə kimi demək olar ki, yerlərimiz hamısı satılıb. Ötən dövrlə müqayisədə bu il xarici turistlərin sayının artacağı gözlənilir. Səbəb bir sıra xarici ölkə vətəndaşlarının hava nəqliyyatı vasitəsilə ölkəmizə giriş çıxışına icazə verilməsidir. İlk dəfədir Azərbaycandayım. Çox gözəl ölkədir. Buradakı hava çox xoşumuza gəldi. Qarlı hava çox maraqlıdır bizim üçün. Otellərdə də hər şey yüksək səviyyədədir. Şahdağdan gəlirik. Yol üstü bu restoranda şam yeməyi yedik. Çox dadlı və ləzzətli yeməkləriniz var. Xidmət də ürəyimizcə oldu. Ümumiyyətlə, istirahatimiz çox xoş keçir. Otel və istirahat mərkəzlərindəki rezervasiya sistemlərinin doluluğu qiymətlərə də təsir göstərib. Qiymətlər artıb. Dünya təcrübəsində də göstərilir ki, bayram ərəfələrində, istər bayram və tətildəki günlərində bu kimi hallar rast gəlinə bilən hallardır. Bu da daimi çəkən prosedur deyildir. Bayram günləri, tətil günləri bitdikdən sonra qiymətlərin azalması müşahidə olunacaqdır. Qonaqların istirahətinin daha sağlam mühitdə keçməsi üçün nəzarət və gigiyenik tədbirlər də diqqətdə saxlanılır. Belə ki, Dövlət Turizm Agentliyi tərəfindən keçirilən monitorinqlər bayram günlərində daha da intensivləşdiriləcək. Elnur Teymurov, Elçin Qurbanov, Lilla Abbasova, AzTV Xəbər.